Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcəridə marşrutdan mərkəzə yaxın yerdə, marşrutdan 50-60 metr məsafədə 3 otaqlı, normal bir yaşayışlı bir həyət evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara ev qismət eləsin, buyurun, baxın. Sona qədər izləyin ki, haqqında sizə məlumatlarımı verim. Evin qiymətini də videonun son dəqiqələrində sizə təqdim eləyəcəm. Hörmətli izləyicilər, nəzərdə satdıram evi. Yenə qeyd edirəm, qapının ağzına qədər asfalt, marşrutdan 50 metr, 60 metr məsafədə yerləşir. Bura həyət yanı sahəsidir. Ev sahibi evin üstünü çardanla bağlayıb. Gördünüz kimi evin bura giriş darbazasıdır. Gördünüz, həyət yanı sahəsində 2 maşınlıq həyəti var. Ev 6-7 daş kürsüdə inşa olunub, qoşa daşdan inşa olunub. Fundamenti tökülüb, yəni evin kişisində problem yoxdur, oturulmuş evdir. Bunu da nəzərdə satdırım, hörmətli izləyicilər. Bura həyət yanı sahəni yenə ətraflı çəkirəm. Daxil olur buradan evin içində, hörmətli izləyicilər. Bura giriş hissəsidir. Gördüyünüz kimi evin tavanı hündürdür. Evin içində hal-hazırda yaşayış var. Yaşayışlı bir evdir. Kombi sistemlərdir, mətbəxlərdir. Olduğu kimi evin üstündə qalır. Bura mətbəx hissəsidir. Hörmətli izləyicilər, burada uşaq otağıdır. Evin təmiri normal vəziyyətdədir. Yəni, təmirə düzdür. Yüngülvari kosmetik xərci ehtiyac ola bilər. Amma hal-hazırda yaşayış var evin içində. Burada sağ tərəfdə bura sanuzel hissəsidir. Gördünüz ki, buranın təmiri qaydasında. Sol tərəfdə burada qonaq otağıdır. Hörmətli izləyicilər, nəzərinizə yenə çatdırıram, ev mərkəzə yola yaxın yerdə, mərkəzə yaxın, yola yaxın ərazidə, qapının ağzına qədər olan yerdədir. Qiyməti də yenə bazar qiymətinə görə normaldır. İndi sonda qiymətini sizə təqdimatda təqdim eləyəcəm. Gördünüz ki, burada bir yataq otağıdır. Ətraflı çəkirəm. Gördünüz kimi evdə nə var, hamısını təqdimatda sizə təqdim eləyirəm. Hörmətli izləyicilər, YouTube-da Seç, Al, Anlaş kanalına daxil olursunuz. Kanala daxil olduqdan sonra videolar bölməsi var. Orada daxil olursunuz. Orada istədiyiniz qiymətə evləri izləyə bilərsiniz. Kodları götürmək yaddan çıxmasın. Bütün evlərin kodlarını biz kodlaşdırmışıq. Hamısı bunların sizin nəzərinizdən çıxmasın. Hörmətli izləyicilər, abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Abunə olan zaman da zınqırov adlı bildirim işarəsini cəmi bir dəfə aktiv edin ki, yeni satışa çıxan evlərdən xəbərdar olsun. Hörmətli izləyicilər, bu evin start qiyməti 69 min manatdır. Real alıcı olsa yüngülvari endirim olmağına olacaq. Bunda nəzərdə çatdırım, hörmətli izləyicilər. 69 min start qiymətdir. Yola yaxın, yaxşı yerdə oturmuş evdir. Qiyməti də münasibdir. Digər alıcı olsa endirim olmağına olacaq. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Allah ev olmayanlara ev qismət eləsin, kim alsa Allah xeyrin versin. Amin.